Salam hörmətli izləyicilər. Dərsimiz demək kimyəvi reaktiv oksidləşmə dərəcəsi mövzusu üzrə test həllərindən yenə davam edirik. Axırıncı dəfə 90-cı sualda qalmışdıq. Bu günləri 91-ci sualdan davam edəcək. 91-ci sualda deyir, hansı halda hər iki maddə adi şəraitdə kristallik maddə əmələ gətirir? Burada yəni ki, normal halda adi şəraitdə bərk halda olan molekulyar quruluşlu maddələri seçmək lazımdır. Burada da ki, görürük ki, B variantında, yəni 191-ci sualda B variantında artıq görürük H3PO4 molekulyar quruluşludur. Bir də ki, P4 molekulyar quruluşludur ki, bunlar kristal quruluşa malik molekulyar quruluşlu maddələrdir. Yəni ki, kristal maddələr, bərk halda olan molekulyar quruluşlu maddələrdir. 92. Hansı halda hər iki maddə adi şəraitdə kristallik maddə əmələ gətirir? Oxşar tipli sualdır. Yəni ki, 91 ilə oxşar sualdır. Burada elə A variantında S8P4, bəli, kükürt, kristallik kükürtdür. Yəni adi şəraitdə kristallikdir. Bir də ki, P4 kristallikdir. A variantı olacaq 192-ci sualdan. 193-cü suala baxaq. 193-cü üzr istəyirəm. 190 neymiş? 91, 92, 93-cü suallarda. 93-cü sualda demək, deyir ki, etil spiritini suda məhlul molekulları arasında hidrogen rabitəsinin yaranması hansı halda doğru göstərilmişdir? Demək, etil spirti C2H5OH tərkibində bilirik ki, bunun artıq hidrogen rabitəsi var. Bir də ki, suyun da tərkibin özündə hidrogen rabitəsi var. Mütləq şəkildə bilirəm ki, burada 1 ilə 3 doğru olacaq. Yəni ki, 3-cü hal, 1-ci hal bunlar mütləq şəkildə doğrudur. Və həmçinin də 2-ci halda görürəm ki, spirt molekullarının su molekullarla rastlaşma ehtimalı olduğuna görə məhlulda, yəni bunları qarışdırdıqda, bunun tərkibindəki olan oksigen, digərinin tərkibindəki olan hidrogenlə, demək, hidrogen rabitəsi əmələ gətirmə ehtimalı var. Bunun üçün də 2 halı da doğrudur. Yəni ki, bunların bir-birinə rastlaşma ehtimalı olduğuna görə 1, 2, 3 halı, 3-ü də doğrudur. Bu da ki, B variantına 93-cü sualda uyğun gəlir. 94-cü sual. 94-cü sualda bizə nə deyir? Oxşar tiplidir. 95-ci suala keçirəm. Burada bizdən nitrat turşusunda azotun oksidləşmə dərəcəsi və valentliyi neçədir? Nitrat turşusunun ümumi formulunu yazdıqda, qrafik quruluşunu daha doğrusu yazdıqda, delokallaşmış rabitələr artıq burada görürsünüz. Bunlar delokallaşmış rabitələrdir. Bunlar da ki, yəni ki, hər biri 1,5 olaraq dəyərləndirilir. Nəticədə, yəni ki, bu iki rabitə 1,5, 1,5 cəmi 3. Burada da bir rabitə, bu elədir rabitə olaraq 4 valentli. Amma oksidləşmə dərəcəsi isə müsbət 5-ə bərabərdir bu birləşmədə. Bu da ki, A variantına uyğun gəlir 95-ci sualı. 96-cı sual. Dəm qazında oksigenin oksidləşmə dərəcəsi və valentliyi neçədir? Oxşar tipli sualdır. Dəm qazında donor akseptor mexanizmi üzrə yarandığına görə oksigen öz şərikli elektron cütünü verir və bu da onun oksidləşmə dərəcəsinə təsir etmir. Nəticədə oksigenin oksidləşmə dərəcəsi mənfi 2, valentliyi isə 3 olacaqdır. Bu da demək, A variantına 96-cı sualda uyğun gəlir. 97-ci sual. Burada bizdən propen molekulunda neçə sigma rabitə, SP2 hibrid və S orbitalların örtülməsi. Propenin ümumi formulunu yazaraq ilk öncə. Bu propenin ümumi formuludur. Ümumi deyəndə, yəni ki, tam olmasa da qismən açıq şəkilli quruluşudur. Propen molekulunda deyir, neçə sigma rabitə SP2 hibridinin S orbitalının örtülməsi ilə yaranır. Bu isə də SP2 hibrid orbitalı 2 qat rabitə ətrafında olan karbon atomlarında mövcud olur. Yəni ki, buradakı karbon atomları SP2 hibrid orbitalı halındadır. Amma bu isə, bu karbon isə SP3-dür səbəb. Çünki bu karbona birləşən sigma rabitələrin sayı 4 ədəddir. Biz də ümumi qayda olaraq qeyd etmişdik ki, əgər karbon atomuna 4 ədəd sigma rabitə birləşərsə, bu karbon atomunun hibridləşmə vəziyyəti SP3, 3 sigma rabitə birləşərsə, bu
Demek SP2 2 birleşerse SP olur. Burada da gördüğümüz kimi bu atomlar karbon atomlarına 1, 2, birden de hidrojen atomunun karbonla əmələ gətirdiyi sigma rabitə 3 sigma rabitəsi var. Həmçinin burada da o qayda üzrə 3 sigma rabitə var. Nəticədə bu karbon atomları SP2 hibridləşmə halındadır. Və buradakı SP2 hidrojen atomları da S olduğuna görə 2S SP2 hibrid orbitalı ilə birləşib. Burada da 1S SP2 hibrid orbitalı ilə birləşib. Nəticədə 3 SP2 Bu da ki 3 SP2 S ilə birləşib. Yəni ki 3 dənə SP2 S hibrid orbitalı burada mövcuddur. Bu da ki C variantında 97-də uyğun gəlir. Doxsan səkkizinci suala keçid alaq. Deyir ki, hansı maddə adi şəraitdə kristalikdir? Fenol bərk haldadır. Yəni ki, burada kristalik olacaqdır. 98-ci sualda. Yəni, aqreqat halı maddələrini bilmək lazımdır. 99-cu sual. Burada bizə deyir ki, birinci qrupun əsas yarım qrup metalları 7-ci qrupun əsas yarım qrup elementlərlə hansı rabitə əmələ gətirməklə birləşər? Birinci qrup bütün qeyri metaldır. 7-ci qrupun da bütün əsas yarım qrup elementləri isə demək qeyri metaldırlar və bunlar arasında olan rabitə ion olacaqdır. Çünki qeyri metalla qeyri metal atomu arasında olan rabitə ion rabitəsi adlanır. Bu da ki C variantına 99-da uyğun gəlir. 100-cü sual. Hansı orbitalların örtülməsi hidrogen xlor rabitəsinə aiddir? Hidrogen S elementi, xlor isə P elementidir. Burada hibridləşmə olmadığına görə S və P orbitallarının örtülməsi nəticəsində bu S, bu da P. SP hibridləşməmiş orbitalların örtülməsi nəticəsində bu da ki %D variantına uyğun gəlir. 101-ci suala baxaq. 101-ci sualda hansı element xlor-xlor? Xlor-xlordakı PP olar. Yəqin ki bu şəkildə olacaqdır. P orbitallarının örtülməsi nəticəsində yaranmışdır. Bu da ki 101-də D variantına uyğun gəlir. 102-ci sualda 102-də deməkdir, hansı sırada maddələrin hər ikisində kovalent rabitə donor akseptor mexanizmi ilə yaranmışdır. Donor akseptor NH4 və CO radikalında olduğunu bilirik. Bu da ki, yəni ki 102-də birbaşa C variantında olduğunu bilirik ki, CO-da donor akseptor NH4-də, bunu yəni ki digər dərslərdə izah etmişdim. Oksigendən bir dənə karbona doğru NH4-də də ki özünə hidrogen protonu birləşdirir. Nəticədə donor akseptor mexanizmi olur. 102-də C variantına uyğun gəlir. 103-cü sual. Hansı sırada birləşmə donor akseptor, ona görə 104-ə keçirəm, oxşar tiplidir. Azot molekulunda neçə sigma rabitə və pi rabitə vardır? Bildiyimiz kimi azotun xarici energetik səviyyəsində 3 tək elektron var. Bunu hardan əsasən müəyyən etmək olar? Ən, yəni ki, qısa variantı. Bütün qeyri metallarda onların ən kiçik valentliyi onların xarici energetik səviyyəsindəki tək elektronlarının sayını göstərir. Məsəl üçün, deyək ki, xlorun valentliyi 1, 3, 5, 7-dir. Bunun ən kiçik valenti 1 olduğuna görə onun xarici energetik səviyyəsində bir tək elektronun demək olduğunu müəyyən edir artıq. Burada da azotun ən kiçik valenti 3 olduğuna görə onun xarici energetik səviyyəsində 3 tək elektron var. 2 azotun da birləşməsi nəticəsində bu 3 tək elektronlar cütləşər. Nəticədə 3 sigma 3 rabitə əmələ gətirər və bunlardan biri sigma, ikisi isə bunlar bu ikisi isə pi rabitə olacaqdır. Nəticədə 1 sigma 2 pi rabitə olacaqdır. 1 sigma 2 pi A variantına uyğun gəlir 104-cü sualda. 105-ci suala baxaq. Burada da deyir ki, manqan üstü A, oksigen 4. Bu birləşmənin oksidləşmə dərəcəsidir, mənfidir. Aşağıda da deyir, manqan üstü 6, O4 üstü
B müəyyən edindir. Burada bu hissədə A-nın nəyə bərabər olduğunu hesablayaq. Bildiyimiz kimi 4 vırısın mənfi 2 bu mənfi 8 edəcəkdir. Burada da 1 olduğuna görə 1-i vurarıq A-ya. Bunları topladığımız zaman buradakı yükə bərabər olmalıdır ki, ortaya çıxsın. Yəni ki, A-nı hesablamaq istədikdə A plus mənfi 8 alınacaqdır, mənfi 1. Buradan da A bərabərdir müsbət 7-dir. Yəni ki, A-nın qiyməti müsbət 7-ymiş. B-nin qiymətini hesablayaq. 4 mənfi 2, 8. Demək, 6 üstə gəlinsin mənfi 8 bərabərdir B-yə. B də bərabərdir mənfi 2 alındı. Yəni ki, B-nin qiyməti mənfi 2, A-nın qiyməti müsbət 7 alınır bu birləşmədə. Müsbət 7, mənfi 2, 105-də B variantına uyğun gəlir. 106 da oxşar tiplidir. 107-ci suala keçid alıram. 107-ci sualda molekulda sigma rabitələrin ümumi sayı 11 olan alkeni müəyyən edin. Ümumi 11 rabitə. Alkenlərdə ümumi sigma rabitələrin sayı N-1, yəni ki, karbon atomlarında alkenlərdə 2N 3N-1. Bunu hardan müəyyən edə bilərik? Yəni ki, alkenlərin ümumi formulu CnH2N olduğuna görə buradakı hidrogen atomları birbaşa karbonla sigma rabitə əmələ gətirir. Yəni ki, hidrogen atomları nə qədərdirsə, o qədər də karbon atomu ilə sigma rabitə əmələ gətirəcəkdir. Nəticədə hidrogen atomlarının karbon atomları ilə əmələ gətirdiyi sigma rabitələrin sayı 2N-dir. Karbon-karbon atomları arasındakı sigma rabitələrin sayı da ki, məsəl üçün deyək ki, 2 dənə karbon atomu götürsük, 1 dənə olacaq. 3 dənə götürsük, 2 dənə olacaq. Bu hissədən görünür ki, karbon atomları arasındakı sigma rabitələrin sayı karbon atomların sayından bir vahid az olur. Bu da nəticədə 2N plus N-1-in cəmini istəyəcək bizdən. Bu da 3N-1 edəcəkdir. Burada deyir ki, 3N-1 bərabərdir 11 olarsa, N-i müəyyən edin. Bu da ki, 4 edəcəkdir. Ümumi formul S4, H8-ə uyğun gəlməlidir. 107-ci sualda. Bu da ki, 107-də B variantına uyğun gəlir. 108 oxşar tiplidir. 109-a baxıram. Hansı halda hər iki birləşmədə azot atomlarının oksidləşmə dərəcəsi eynidir? Bəli, burada 109-cu sualdan N2O5-də azotun oksidləşmə dərəcəsi müsbət 5-dir. Bir də nitrat turşusunda azotun oksidləşmə dərəcəsinin 5 olduğunu artıq bilirik. Üçgenin 6, yəni ki, hesablama qaydası var. Azotun oksidləşmə dərəcəsi deyək ki, bilmirik X-dirsə 3 vırısın mənfi 2 mənfi 6 üzərinə gəlsin hidrogen müsbət 1-dir, vırısın müsbət 1 plus deyək ki, azota X qoysaq X bərabərdir 0 olduğundan X bərabərdir müsbət 5 edəcək burada. Yəni bu qayda yəni ki, artıq sizə bəllidir. Bu da ki, B variantına uyğun gəlir. 109 asan suallardan biridir. 110-cu suala keçid alıram. 110-cu sualdan aşağıdakılar hansılar arasında ion tipli rabitə yarana bilər? İon tipli rabitə artıq B variantında dərhal görünür. Yəni ki, 3S2, yəni bu ikinci qrup elementidir. İkinci qrupun da bütün elementləri, artıq üçüncü dövr elementi, bu elementlər metaldırlar. Bir də ki, 3S2, 3P5-i görürük burada. 3S2, 3P5 də 7-ci qrup elementidir. Bu metal, bu da qeyri-metal olduğundan bunlar arasında əmələ gələn rabitə ion olacaqdır. Bu da ki, B variantına uyğun gəlir 110-cu sualda. 111-ci sual. 111-ci sual deyir ki, SO2 plus natrium OH nə əmələ gəlirdir? X maddəsi əmələ gəlib.
Burada natrium OH'u 1 mol götürdüklerine göre CO2'deki 2 esaslı turşunun oksidi olduğuna göre turş duz əmələ gələcəkdir. Natrium OH CO3 bu birləşmədə və demək bizdən də soruşur ki, X maddəsindəki molekulların ion və polyar kovalent rabitələrinin sayını müəyyən edin. Bu birləşmənin qrafik quruluşunu çəkərik. Və burada ion və polyar kovalent rabitələrinin sayına baxarıq. İon polyar kovalentləri K hərfi ilə yazacağım mən. Demək burada metal qeyri-metalla qeyri-metal arasında bu kovalent və kovalent rabitə. Yəni ki, bunlar hamısı qeyri-metal atomlar arasında olduğuna görə kovalentdir. Amma natriumdan oksigen arasında olan bir rabitəsi iondur. Yəni ki, bir ion 1, 2, 3, 4, 5 dənə demək 5 kovalent rabitə polyar kovalent rabitə mövcuddur. 1, 5 o da 211-də A variantına uyğun gəlir. 112-ci sual fərqli olaraq natrium karbonat olacaqdır. Yəni ki, o alınan maddə. Sadəcə bunu kömək edeyim sizə. Bundakı burada hidrogenlə natrium əvəz edərsiniz. İon rabitələrinin sayını özünüz müəyyən edin. Bu birləşmədə. 113-cü suala keçirik. Deyir ki, hansı birləşmədə 2 sigma rabitə SP2, SP3 hibrid orbitalların ötürülməsi ilə əmələ gəlir. SP2, SP3. 113-cü sual. Deyir 2 ədəd SP2, SP3. Yəni ki, deyək ki, bu karbon atomları SP2-dirsə, bununla əmələ gələn birləşmə SP2, SP3 halında olan burada gördüyümüz kimi bu Y variantına uyğun gəlir. Bu SP3-dür. Bu da SP3 karbon atomudur. Burada bu SP2, yəni ki, səbəbi çünki 2 qat rabitə ətrafında olduğuna görə bu karbon atomunun 3 çıxış sigma rabitəsi var. Nəticədə bu SP2 hibridləşmə halında olacaqdır bu birləşmədə. Bu da ki, üzr istəyirəm, Y variantına uyğun gəlir 113-cü sualda. 114-cü suala baxaq. Butin 1 molekulunda karbon atomları arasındakı neçə ədəd sigma rabitə və pi rabitə vardır? Butin 1 deyəndə alkinləri nəzərdə tutur. Bu da ki, 3 qat rabitəndə butin 1 dedikdə birinci karbon atomunda olduğunu artıq başa düşürük. Bizdən də soruşur ki, bu molekul karbon atomları arasında neçə ədəd sigma və pi rabitə var? Karbon atomları arasındakı olan sigma rabitələrin sayı 1, 2, 3, 3 ədəd sigma var. Karbon atomları arasındakından soruşduğuna görə pi rabitələrin sayı da ki 2 ədəddir. 2 pi rabitə vardır. Demək, karbon atomları arasında neçə ədəd? Demək, 3 ədəd sigma, 2 ədəd pi. Bu da ki B variantına uyğun gəlir 114-cü sualda. 115-ci suala baxaq. 115-ci sual hansı maddələrin donor akseptor mexanizmi üzrə yaranmış kovalent rabitələr mövcuddur? Burada demək karbon 2 oksiddir. Bir də fenil ammonium xlorid. Diqqət etsiniz, ammonium ionu var artıq. Burada yəni ki formulun özün deyək ki bilməsək də belə ammonium ionunun burada bizə donor akseptor mexanizmi olduğunu sübut etdirir. Yəni ki 2-4 olacaqdır burada cavab. Bu da ki Y variantına uyğun gəlir. 115-ci sualda 116-cı suala keçid alırıq. 2 metil buten 1 molekulunda neçə sigma rabitə SP2 hibrid orbitallarının S orbitallarının ötməsi ilə əmələ gəlmişdir. Burada 2 metil butenin formulunu yazmaq lazımdır. CH2 2 qat rabitə S, CH3 S 2 metil buten 1 demək bu şəkildə yazsaq bunu. Burada demək 1, 2. Gördüyünüz kimi ikinci karbon atomudur. 2 metil. Metil radikalının olduğu. Yəni ki, bu şəkildə ya bu beynəlxalq nomenklatura adlandırma. Bizdən SP3, S hibrid orbitalların sayını soruşur. Əmələ gələn sigma rabitələrini soruşur.
Buradakı karbon atomlarının sp3 halını tapmaq, yəni ki, lazımdır. Burada bu karbon atomu sp3, bu karbon atomu sp3, bir də ki, bu karbon atomu sp3 halındadır. Nəticədə bunlara birləşən hidrogenlərin də sayı sp3 s orbitallarının şey, sigma raltələrin sayını göstərər. sp3 s 2 ədəd, 3 ədəd. Burada da 3 cəmi elədi 8. Yəni ki, bunları toplayarıq. Burada da bu eləyəcək 8. Yəni ümumilikdə 8 olacaqdır 116-cı 117-ci sualda. Bu 117-ci sual. Mən 117-ci sualın cavabına baxmışam. SP2 S burdakılardır. Yəni ki, üzr istəyirəm. Yəni ki, bu 117-ci sualın cavabına baxaq. 117-də SP3 hibrid orbitalın S orbitalın ötməsi nəticəsində əmələ gələn sigma raltələrini istəyir. 2 metil propendədir. Qoyub yoxdur. 116-nı izah edək. SP2 SP2. Buradakı karbon atomları da SP2'dir. Mən burada demək digər suala baxmışam. SP2 SP2. Buradakı da hidrogen atomlarının sayı SP2 ilə əmələ gətirdiyi də görürük ki, 2 ədəddir. Yəni bayaqki ilə oxşardır. Bu da ki, burada 2 ədəd uyğun gələcəkdir 116'da Y variantına. 117 oxşardır propen deyir sadəcə. Ondakı özünüz müəyyən edin. 118-ci suala baxaq. Oxşar tiplidir. 119-cu suala keçid alıram. Yəni burada beynəlxalq nomenklaturanı mütləq şəkildə bilmək lazımdır ki, bu formulları müəyyən edə biləsiniz. Bu da ki, üzvi kimyanı bilənlər bu məsələlər üçün daha rahat olur. Yəni ki, rabitə mövzusu daha rahat olur ki, çünki adlandırmanı bilir. Bəziləri misal üçün deyək ki, 3 metil buten 1 nə olduğunu bilmir. Yəni ki, bu da artıq onun üçün iki qat rabitə ətrafında olan karbon atomlarının SP2 və yaxud da üç qat rabitə ətrafında olan karbon atomlarının SP olduğunu bilir. Amma ki, bu formulu müəyyən edə bilmədiyinə görə o da ki, bir fayda vermir. Əsas odur ki, yəni ki, burada artıq üzvi kimyanı bilmək məcburiyyətindəsiz. Hansı reaksiyada karbon atomların hibridləşmə vəziyyəti SP3-dən SP2-yə keçir? Burada demək C variantına diqqət etsək, burada metanın 550 dərəcədə parçalanması nəticəsindən etilen alınır. Yəni ki, C2H4 plus H2 bu şəkildə birləşmə. C2H4 alınır. Burada da gördüyümüz kimi demək qabağını niyə çatır? 2 buraxdıqda hidrogen atomudakı 2 4-ün 8 burada hidrogen atomunda qabağına 2 düşür. Yəni ki H2-dir burada. Cəmi 8 8 etdi. Bərabərləşdi. Yəni ki burada gördüyümüz kimi etilenin tərkibində 2 qat rabitə mövcuddur. Yəni CH2 CH2 formuluna. Burada da ki bu SP3 halındaydı. SP3-dən SP2-yə keçid almış oldu nəticədə. Bu da ki C variantına uyğun gəldi 119-cu sualda. 120-ci 120-ci suala baxaq. Burada bizdən nə tələb edir? 120-ci sualda hansı reaksiyada SP3 hibrid orbitallar SP hibrid orbitallarına çevrilir 120-ci sualda. Burada SH4-ün 1500 dərəcə Selsi qızdırılması nəticəsində SH4-ün 120 dərəcə 1500 dərəcə Selsi qızdırılması nəticəsində C2 H2 asetilen plus H2 əmələ gəlir. Burada da karbon atomları bu vəziyyətdə, yəni ki, üç qat rabitə ətrafında olduğuna görə burada karbon atomları sp hibridləşmə vəziyyətində olacaqdır. Burada da ki sp3 olduğundan sp3-dən sp hibrid orbitalına keçmiş oldu D variantında 120-də. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. İnşallah gün ərzində, yəni ki, çalışacağam gələn günlərdə də ki 150-yə qədər olan hissəni də yerləşdirim. Ancaq 30 test, yəni ki, çəkmək
qismət olur. Yəni ki, bu hissədə çünki təhdidin artıq çox yorğun oluram. Gələndə də ki, yəni bu hissələri yerləşdirirəm ki, ən azı nəsə kiməsə köməyim dəysin. İnşallah ümid edirəm ki, köməyim dəyər Allahın izni ilə. Bacardığım qədər, yəni ki, əlimdən gəldiyi qədər kömək etmək istəyirəm. Nəsə istəyirəm ki, kiməsə kömək olsun. Yəni ki, bu işlərdə inşallah ümid edirəm ki, müvəffəq olarsınız. Allah sizi bu elmdə müvəffəq eləsin. Allaha əmanət olun. Gələn videomuzda görüşənə dək.